Ötən gün Ankara vaxtıyla saat 20:35'dan itibaren İstanbul Boğazında Fatih Sultan Mehmet Körpüsü Azerbaycan'ın dövlət bayrağının rəngləriyle işıqlandırılıb. Rənglər ardıcıl olarak 4 farklı kompozisiya üzrə değişib. Bu unikal bayram təbrikini Türkiye büromuzun əməkdaşları lent alıblar. Vüsalə Abbasovanı dinləyək. İstanbul'un en yüksek mekanlarından birindeyim ve arkamda mühteşem bir mənzərə var. Bugün İstanbul'u daha da mühteşem eden, İstanbul'un Avropa ve Asya semtini birbirine ikinci defa bağlayan Fatih Sultan Mehmet Körpüsü'nün Azerbaycan bayrakları ile ışıklanmasıdır. Saat 20:35'de ışıklar yanmağa başladı. Gördüğünüz gibi bu mənzərəni məhz bu yükseklikten izlemek sözünde silmek aslında gurur vericidir. Dünyanın gözü hesabı olan İstanbul'da şərqdə ilk demokratik dünyevi dövlət olan Azerbaycan'ın müstəqillik günü şərəfinə nadir bayram təbriki təşkil olunub. Bu dəfə İstanbul Boğazının mühtəşəm və göz oxşayan mənzərəsinə ölkəmizin 3 rəngli bayrağı işıq tutub. Azərbaycan İstanbul'daki Başkonsulluğunun təşəbbüsü, İstanbul Valiliyi və Türkiyənin Nəqliyyat, Dənizçilik və Kommunikasiya Nazirliyinin dəstəyi ilə həyata keçirilən bu mükəmməl bayram təbriki dünyada ən böyük asma körpülərdən biri hesab olunan 1988-ci ildə istifadəyə verilən Fatih Sultan Mehmet Körpüsündə baş tutub. 21 yaşında 1453-cü ilin may ayının 29-unda İstanbul'u fəth edən 7-ci Osmanlı Sultanı Mehmet'in adını daşıyan körpü İstanbul'un iki qitəsini Kavacıq və Hizar üstü səmtlərindən bir-birinə birləşdirir. İlk dəfə olaraq 3 rəngin işığına bürünən körpü Avrasiya qitəsi arasında hərəkət edən sürücülər tərəfindən böyük maraqla qarşılanıb. Rənglər ardıcıl olaraq 4 fərqli kompozisiya üzrə dəyişib. Bugün gəldik, gezməyə gəldik, manzarayı görməyə gəldik. Ama bugün sanki köprüde biraz farklılık vardı. Zaten arkadaşa da sordum. Dedim bu normalde tek renkti. Başka bugün cıvıl cıvıl bayağı bir renkliydi, güzeldi. Sonradan öğrendik Azerbaycan renklerinin olduğunu ve çok çok da sevindik. Azerbaycan zaten kardeş halktır. Biz onları da kendimizden kardeş gibi biliyoruz. Cumhuriyet bütün uluslar için çok önemli bir kavramdır. Türkiye Cumhuriyetleri arasında Azerbaycan da bizim için kardeş ülke olarak çok önemli bir yerdedir. Dolayısıyla Azerbaycan'ın bu önemli gününü kutluyorum. Buradan izlemek müthiş bir duygu. Demokrasi adına, Cumhuriyet adına çok güzel bir duygu. Azerbaycan Cumhuriyeti'nin kurulması ve bugün için İstanbul'da Fatih Sultan Mehmet Köprüsü'nde bu bayrağın dalgalanması bizim için çok büyük gurur verici bir olay. Azerbaycan'ın Türk dünyası için orada temsil ettiği yer, enerji kaynakları, gelişmiş olması ve Türk dünyasının orada ileri olması için bizim için çok müthiş bir şey. Bayrağının burada bizim için dalgalanması, bizim için Türk insanı olarak çok müthiş bir şey. Marmara Denizi'nin sahilinde Fatih Sultan Mehmet Körpüsü'nün tam altındayım. Her gün bu körpünün altından yüzler ülkenin gemileri geçir. Bugün o gemilere Azerbaycan bayrağına bürünmüş ışıklar yol gösterir. Bu mənzərəni izləmək üçün Marmara dənizinin sahilinə gələnlər nəhəng bir çılçırağı xatırladan körpünü maraqla seyr edib, xatirə şəkilləri çəkdirib, xoş təəssüratlarını paylaşıblar. Dünyanın ən gözəl şəhərlərindən İstanbul'un ikinci köprüsünde duyduk ki, Azərbaycanın ilan edilmişin bayram, kutlu bayramı olduğunu. Biz de bu vesileyle çok sevindik ve geldik köprümüzde, Türkiye'mizde, Azərbaycanımızın yanında olduğunu ve Türkiye'de beraber kutladığımızı sembolü olsun istedik. Ulan derimiz Heydər Əliyev demişken biz tek millet ama iki devletik. Ben arzu edirəm ki bizim bu birliğimiz, bu kardeşliğimiz, bu dostluğumuz daim olsun. Çok gurur vericidir. Hakikaten de ben bu görüntüyü görünce ne diyeceğim bilmirəm. Çünkü bu Türkiye'de, neyinki İstanbul'da, Türkiye'de bir ilkdir. Bir Azerbaycanlı olarak gurur verici bir şeydi. İstanbul'da güzel bir ülkede, böyle bir güzel bir köprüde böyle bir şeyin düzenlenmesi. Buradan tek Türk gemileri geçmiyor, dünya yani gemileri geçir, onlar da görür. Gurur verici bir şeydi, yani sevincimizin hududu yoktu. Fatih Sultan Mehmet Köprüsü görüldüğü gibi kırmızı, mavi renklere, üç renge boyanmış vaziyettedir. İlk defa böyle bir şey oluyor, çok güzel. Bundan sonra bunun devamını diliyorum. Yaşa Azerbaycan! Azerbaycan'ın İstanbul'daki Başkonsulu Məsim Hacıyev de bu mühteşem görüntünü elə yerindəcə izləyib. Başkonsul İstanbul'un fəthinin 564-cü ilində bu fəthi reallaşdıran Fatih Sultan Mehmet'in adını daşıyan körpüdə ölkəmizin də müstəqillik tarixinin yazıldığı günün mühteşem bir şəkildə qeyd olunmasından qürur duyduğunu bildirib. Belə qərara gəldik ki, əgər Türk rəsmiləri bizə dəstək versə, körpünün işıqlandırılmasından gözəl bir şey ola bilməz. Və inanırıq ki, biz
burada yaşayan Azərbaycanlılar başkonsuluq olaraq arzumuza çatdıq, belə deyək. Və bu çox önəmli və çox böyük hadisədir. Bildiyiniz kimi sabahda İstanbul'un fəthinin il dönümüdür. Və gecə saat 12-dən sonra il dönümlə Azərbaycan bayrağının İstanbul boğazına dalğalanması mənə gəlir çox önəmli hadisədir. Və bir daha bu göstərir ki, doğrudan da biz bir millət ki dövlətik. Düşünsək ki, 10 mindən çox burada tələbəmiz var. Minlərlə ay ərzində Azərbaycan vətəndaşları Türkiyə gəlir, gedir. Və bu mənzərə özü mənə gəlir ki, çox gözəl mənzərədir və əlbəttə qürur keçirəm. Dünyanın mərkəzi o İstanbul boğazında Azərbaycan bayrağının dalğalanması mənə gəlir ki, hər bir Azərbaycanlı üçün qürur mənbəyi olmalıdır. Sübh açılana qədər Azərbaycanın üç rəngli bayrağının rəngləri İstanbul boğazından dünyaya boylanıb. Daimi yüksəklərdə dalğalan, yerin hər zaman zirvələr olsun Azərbaycan bayrağı. Vüsalə Abbasova, Hüseyin Mustafayev, Space TV İstanbul.